Sevil DJ Roşkaya ələ getdi, toy fotosu yayıldı. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Əkiz bacılar Instagramda paylaşımları ilə gündəmə gəlib. Big Az xəbər verir ki, bacılardan birinin DJ Roşka ilə toy fotosu yayılıb. Görənlər cütlüyü təbrik edib. Bəziləri isə fotonun klip çəkilişi zamanı çəkildiyini söyləyib. Bacılar isə mövzu ilə bağlı hələ ki heç bir açıqlama verməyib.